Məşqçilərin lisenziyalaşdırılması ilə bağlı federasiyalarla daim görüşürük. Bunu Gənclər və İdman Naziri Fərid Qayıbov jurnalistlərə açıqlamasında deyib. Nazir tanınmış samboçu Mehman Xəlilovun bu yaxınlarda Sumqayıtda məşq zamanı tələbəsi olan 7 yaşlı Fərid Bakarova qarşı təhlükəli fənd işlədərək onun ölümünə səbəb olmasına münasibət bildirib. O hadisəyə görə təəssüf hissi keçirdiyini söyləyib. Baş verən hadisə hamımızı şoka saldı. Vəfat edən yeni yetmənin ailəsinə başsağlığı verirəm. Hadisə ilə bağlı istintaq gedir. Bunun nəticəsini gözləməliyik. Fərid Qayıbov əlavə edib ki, məşqçilərin lisenziyalaşdırılması və federasiyalar tərəfindən tanınması onlar üçün prioritetdir. Təəssüf ki, bir çox hallarda məşqçilər federasiyaları tanımırlar. Bununla bağlı mübarizə aparırıq. Gənclər və İdman Naziri vurğulayıb ki, idmançılar, məşqçilər və hakimlərlə bağlı yeni sistemin istifadəyə verilməsi yönündə işlər aparılır. İnsanlar artıq bir yerdən daxil olaraq həm idmançılar, həm məşqçilər, həm də hakimlər haqqında məlumat əldə edə biləcəklər. Həmin sistemə məlumatları əlavə etmək biraz vaxt tələb edir. Qeyd edək ki, məşq zamanı az yaşlının ölməsi faktı ilə bağlı Sumqayıt Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 126.3-cü qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanıb. Mehman Xəlilov iş üzrə şübhəli şəxs qismində həbs olunub.